Pensiyaların artırılması sayəsində daha bir yenilik. Vətəndaşların pensiya kapitalı kimi Dövlət Sosial Müdafiə Fonduna toplanan vəsaitləri investisiya məqsədli istifadə oluna bilər. Bu investisiyadan əldə olunacaq gəlirlər isə yenidən vətəndaşların pensiyalarının artımına xərclənəcək. Milli Məclisin deputatı Aydın Hüseynov deyir ki, bu pensiya məbləğlərinin artırılması baxımından da yeni bir mənbədir. Sərbəst qalıq, yəni Dövlət Sosial Müdafiə Fondunun o sərbəst qalığını idarə etməyə yönəldilsə, o idarə etmədə, yəni belə götürək, investisiyaya yönəldilsə. O investisiyadan gəlirlər əldə olunur və o gəlirlər Mərkəzi Bankda ayrıca uçotu aparılmaqla, orada sonradan pensiyaların artımına, təqaüdlərin artımına, müavinətlərin artımına yönəldilə bilər. Dövlət büdcəsində sərbəst qalığı idarə etməyə verilir, oradan gəlirlər əldə olunur. Bu isə dövlət borcunun bağlanmasına tutar ki, yəni o dövlət büdcəsinə əlavə gəlir gətirir. İnvestisiyaya yönədilən sərbəst vəsait, investisiya gəlirləri və onun istifadə olunmamış qalığı Mərkəzi Bankda açılmış hesaba toplanır. Toplanan məbləğin uçotu isə ayrıca aparılır. Hansı formada ki, kiçik riskli investisiyalar olunacaq onlardan, riski az olan, düzdür, riski az olan da gəliri də az olur. Amma müəyyən bir gəlir əldə olunacaq oradan. Sabahların pensiyaların artırılmasında, məsəl üçün, yığılan, belə deyək, Dövlət Sosial Müdafiə Fondunun bazasına yığılan puldan yox, məsələn, dövlətin verdiyi dəyərləndirmədən yox, əlavə olaraq Dövlət Sosial Müdafiə Fondu bu investisiyadan geri aldığı məbləği, qazandığı məbləğlə bunu kompensasiya eləyə biləcək. Sözü gedən yenilik dünya təcrübəsində mövcuddur. Hazırda Norveç və Yaponiya başda olmaqla bir sıra inkişaf etmiş ölkələrdə bu sistem tətbiq olunur. Nilufər Səlim, Fərid Ələkbərli, Tələ Səhər.